Son xəbər az, bir qaza istənilən xəbər verir ki, efirdə daha bir Azərbaycanlı məşhur xanım müğənninin ailə daxtması haqqında məktub göstərilib. Məktubda yazılanları olduğu kimi təqdim edirik. Bir zamanlar bu məşhur xanım mənim ailəmi dağıdıb, bir oğlumla məni ayırıb. Böyük uşağı mənim yoldaşımdandı, oğlumun ad gününə gəlmişdi. Sonra vecdə gördüm ki, ailə qurduğu kişi mənim həyat yoldaşımdır. O gündən də ayrılmışam. Artıq 9 il keçib, deyə məktubda yazılıb.